Erməni xalqının torpaqlar uğrunda mübarizə aparmaq istəməməsi beynəlxalq ictimaiyyətə aydındır və ölkədə keçirilən son seçkilərin nəticələri bunu əyani təsdiq edir. Kanal 13 Konkret Aza istinadən xəbər verir ki, bu fikirləri Beynəlxalq İnsan İnkişafı Mərkəzinin sədri Tevan Poqasyan jurnalistlərə açıqlamasında səsləndirib. QHT sədri bildirib ki, Ermənistan hakimiyyəti əslində ölkə sərhədlərinin təhlükəsizliyini təmin etmək təşəbbüsünü Azərbaycan tərəfinə ötürüb. Çünki Ermənistan silahlı qüvvələri faktiki olaraq ölkə sərhədlərinin təhlükəsizliyini və toxunulmazlığını təmin edə bilmir. Azərbaycanlılar indi ərazilərimizin içərisinə nə qədər irəliləmək lazım olduğuna özləri qərar verirlər. Ermənistan hərbiçiləri isə onlara heç bir müqavimət göstərmədən geri çəkilirlər deyə Poqasyan vurğulayıb.